Dövlətə xəyanət etməkdə şübhəli bilinən 41 yaşlı Məmmədov Emil Ramizoğlu saxlanılıb. Dövlət Təhlükəsizliyi Xidmətinin məlumatına görə aparılan araşdırmalarla Emil Məmmədovun Azərbaycanın suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi zərərindən düşmən tərəfindən keçməklə xarici xüsusi xidmət orqanının nümayəndələrinin tapşırıqlarını yerinə yetirdiyi məlum olub. Saxlanılan şəxs maddi maraq müqabilində 3-cü ölkə ərazisində Ermənistan xüsusi xidmət orqanının əməkdaşları ilə görüşüb və məxfi əməkdaş cəlb edilib. Emil Məmmədov Azərbaycan Cinayət Məcəlləsinin dövlətə xəyanət maddəsi ilə məsuliyyətə cəlb olunaraq məhkəmənin qərarına əsasən həbs edilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.